gözümü gözüne kıskanma bir de. Həsrətim gözündə əriyə bəlkə. Ovcunu gözümün altına gətir, kipriyim nəm çəkib quruya bəlkə. Tanrım yaratdığı xilqətə əhsən, haqqın imzası ilə güldə ayəsən. Könlümə sən göydən düşmə dayəsən. Ovundur, dilə tut, kiriyə bəlkə. Bu qədər dönüklü denədən olsun, ürəyim burxulsun yazədən olsun. Götür gözlərimi can güdən olsun, səni bəd nəzərdən qoruya bəlkə. Qəlbimə sən qaşı qələm qan attı, əlimdə vərəqi qələm qan attı. Ömrümə gələn qış qoşa qan attı, nəfəsin qaytara geriyə bəlkə. İstəyim dərdimi yarıdan oldu, ömrüm yarı zülmət, yarı dan oldu. Nəyi arzuladım, yarıdan oldu. Mirsəyyaf, təh səndən yarıya bəlkə. Dədə Şəmşir, yurda həsrət qalmışıq. Ağdabanın çöplü gölü dururmu? Gödəy burun, çay qovuşan, armutdu, çilkəzdəki çiçəkli yal dururmu? Bir ovçunun tamahını yarıdan, körpə əli yetimdi mi anadan? Ağ biləyi, nazik əli qanadan, haladakı moruq kolu durur mu? Göy yoxuşu qızardır mı çiyələk? El dönəndə yetişir mi biçənək? Özü bitən deyil burada gül çiçək, lalələrin qara xalı durur mu? Güllənir mi teldə güllü qafiyən, dilqəmidə şirin-şirin haşiyən, barmağında sızıldıyıb üşüyən, gödəy donu, incə gülü dururmu? Ey, Mirsəyyahın könlü dərdə yoluşdu, 11 ilin yazı, yayı da qışdır. Bəxtə versən, ruhun dağa qovuşdur. Dağların cığırı, yolu durur mu?